Bir daha hamınızı salamlıyorum. Bugünkü dersimiz olacak. Gelin kitaptan size göstereyim. When the remarks, necə salınır, nə üçün istifadə olunur, daha sonra mil kartları necə sala bilərik, həmçinin ödəniş formasını göstereceğim, necə salınmalılar. Daha sonra Notepad Remarks hakkında da danışacağım size. Nedir, ondan ne için istifade olunur? Hemçinin təyyarənin salonunda yer seçimi necə edə bilərik? Hemçinin sərnişinlərin ayrılması, yəni split komandası, yəni çoxumuz bunu split olarak tanıyırıq. Ve kopyalama. Kopyalama necə olur? Onu necə istifadə edə bilərik? Bunları danışacağım size. Ve sonunda bronun e-maila gönderilmesi. Poçt ünvanını necə göndermek olur? Onu göstereceğim size. İlk dersimiz demeli olacak Render Remarks. Sayfa 476'dır. Gəlin, her hansı bir bron yaradım. Mən onun üzerinde dersi etraflı izah edeyim. Bron yaratmak için önce yerlerin mövcudluğu ekranını açıram, yani uçuş istiqamətini ve tarixini seçirəm. Olsun 15 sentyabr, Bakı, İstanbul, Azal eləm. Dönüş reisini de götürürəm eyni anda. Hələ ki, qoşulmağa devam edirlər. Əla. Dönüş reisim olsun 20 sentyabr, Azal eləm. Qeyd edim ki, dərs zamanı, əgər hər hansısa bir suallarınız yaranarsa, xahiş edirəm chat bölməsinə yazın. Mən dərsin sonunda bütün suallarınızı cavablayacağım. Gördüyünüz kimi, həm gedişi, həm dönüşü eyni anda götürürəm. Enter düyməsini basıram. Və sistem mənim ekranımı iki hissəyə bölür. Gəlin götürək, bugün olsun 3 sərnişin, Bakıdan İstanbul'a Azərbaycan olan reisi götürmək istəyirəm. 3 sərnişin götürmək için eyni bölməsinin 3 sərnişin seçirəm və hər hansı bir klasın, yəni seçdiyim reisin üzərində, hər hansı da bir klasın üzərində bir dəfə klik etməyim kifayət edir. Dönüş reisini seçirəm. Görürsünüz, artık burada sərnişin seçməyimə ehtiyac yoxdur. Artık 3 sərnişin seçilib. Dönüş reisi üçün də gəlin olsun 12-20 reisi. Hər hansısa bir klasın üzərində bir dəfə klik edirəm. Və gördüyünüz kimi ekranın sol küncündə mənim yerlərim artıq götürülmüş hesab olunur. Bir dəqiqə, mən səsləri səfərə varmısa bağlamamışam. İndi isə ekranı ikiye ve bir hissəyə bölmek için, baxın burada böyle bir işare var. Yalnız ona klik etmekle istesem ekranı bir ekran edebilirim veya istesem yeniden iki ekran edebilirim. Hatta bunu dersin sonunda daha etraflı şekilde size göstereceğim. Gəlin, sərnişin adını, soy adını ve diğer məlumatlarını əlavə edək. Birinci sərnişinim olsun, Mehdiyeva Solmaz. Qeyd edim ki, məndə bugün 3 böyük sərnişindir. Bir dəqiqə yenə ola bilsin ki, internetlə bağlı problem var mənim daxil etdiyim bir dəqiqə yenə məndə sistem deyəsən donur və qəbul etmir məndə yazdığımı. Arada böyle texniki problemler olur, canlı yayındır, onda nəzərə almanızı xahiş edirəm.
Düşünürüm ki artık problemi halledebildik. Bir daha yeniden salıram kumandanı. Yok artık iki tane eyni ad oldu. Ben de burada gelin. Silek diğer adı. Hemçinin burada. Adı necə silmək olar? Artık o həmin komandanı da size göstermiş olurum. Eğer eyni addan sayfam belə iki dəfə salsa, silmək için N nokta, mesela şunun ikinci sərnişini silmək istəyirəm. P2 yazdım. Ət işarəsini koyup Enter'ı basıram. Sistem yerinde biraz mənimdən nasazlıq eləyir. Texniki problemler yine. Bir dakika. Yeniden problemi halletmeye çalışalım. Sistemi yeniden açmaya çalışır ve ümit edirəm ki artık mesele hallolar. Yeniden cahitledim. Gəlin ikinci sərnişini yeniden silək. Bunun için istifadə edeceğim komanda olur. N.P2 ve et işarəsi. Enter'i basıram. Bir dakika. Daha sonra növbəti sərnişini salacağım. İndi gördüğünüz gibi artık diğer sərnişin silindi. Salıram növbəti sərnişin olsun. İştirakçılardan biri olsun. Qafarova Nərmin. Yine sistem nasıl kabul etmiyor? Bir dakika yine sistem nasıl bugün ben de kabul etmiyor yine adı.
Yenişim dolu ve hatta Nermin adını sağlam ama yeniden ardarda verip. İndiyok gelin yeniden üçüncü sermişinin adını salar. Üçüncü sermişinimiz olsun. Baxışova fidan. Baxışova. Baxışova. Bak. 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 Şova, şova, fidan. Bir dakika. Üçüncü sərnişimiz də düşdü. İndi isə əlaqə vasitəsini salıram. Əlaqə vasitələrini salmaq üçün istifadə etdiyim komanda olurdu P, BAC, P nöqtə BAC, T, yəni Baku Travel Agency, ulduz işarəsini qoydum. Hər hansı bir nömrəni daxil edirəm, gəlin olsun. Yani bizim şirkətin nömrəsi 02-537-18-18 Travel Port Azərbaycan. Daha sonra limit qoyuram. Tutaq olsun 10 sentyabr. Mənim uçuş tarixim 15 sentyabr olduğu üçün mən time limiti 10 sentyabra qoyuram. Yeni sistem dondu. Ama bizim bu internetle de oldu, bizim bağlı bir problemdir. Aha, qəbul elədi və rezervasiyamı bərk edirəm. Bunun üçün ilk əvvəl salıram. Bron kim tərəfindən yaradılıb? Yəni öz imzamı salıram. Mən bura istəsəm S əvəzinə solmaz yaza bilərəm. Gəlin bugün solmaz olaraq bərk edin ki, hər kəsə də aydın olsun. Əgər siz öz rezervasiyanız, belə deyim də, siz öz rezervasiyanız öz adınızla da bərk edə bilərsiniz. Mən indi solmaz yazıb bərk edəcəm. Bir dəqiqə. Sistem yenə donur nəsə. Və rezervasiyamı bərk edirəm. Bir dəqiqə gözləyən zəhmət olmasa mən indi düzəlişdir edəcəm. Orada sərnişinlərin adlarını biraz qarışıqlıq olub. Sistem. Sistemin belə olması. Bu günləri nəsə deyəsən istəmir büyüm dərs keçək və mən sizə əlavə komandaları göstərim nəsə. Ya da internet belə məni yarı yolda qoyur biraz. Gəlin mən ən yaxşısı rezervasiyanı başdan yaradım. Bir məsələni də qeyd edim sizə, digər GDS-lərlə işləyən agentlər varsa, bəzən komandaları çaşdıra bilər. Bizim Travelport-un bir üstünlüyü ondadır ki, əgər səhvən hər hansısa bir komandanı daxil edirsinizsə, avtomatik olaraq sistem onu yenidən sizin yerinizə düzəldir.
İndi gəlin sistemi yenidən açım. Çünki bu günləri ola bilsin ki, məndə internet də çox zəifdir. Və bu vaxtlarda qoşulanlar çox olur deyə yüklənmə olur. Bir dəqiqə. Sistem açılana kimi gəlmək istəyirəm. Burada olan suallarınızı biraz cavablandıram. Çox-çox üzərində hesab edirəm ki, günləri məndə olan bu internetin sürəti bilsən imkan verməyəcək. Gəlin ona kimi mən sizin suallarınızı cavablayım. Deməli, mən tələbəyim, amma şirkət yerinə Travelport Azərbaycan yazmışam. Problem olmaz ki, xeyr, problem deyil. Sadəcə, əgər belə deyək də, hər hansısa bir şirkətdə çalışmırsınızsa və yaxud da ki, tələbəsinizsə, bu sahəyə yeni gəlirsinizsə, qısaca olaraq şirkət adını yoxdur. Qeyd etməyiniz kifayət edir. Ondan sonra bir de bizde suallar var idi. Merhaba onların. Hamıya salam. Geç koşuldum. Salam Rəqsanə xanım. Sadece üzürlü sayın Rəqsanə xanım. Hələ ki hiçbir komandanı göstərə bilməmişəm. Ben de bugünlərin nəsə biraz internet çok yükləni zəifdir. Niye açmır sistemi? Gücü çatmır internetimin. Ümumiyyətlə çox yüklənmə var burada da, bu saatlarda. Xeyr, heç yerdə çalışmıram, yenidən keçim qeydiyyatdan. Xeyr, ehtiyac yoxdur yenidən qeydiyyatdan keçməyinizə, Cahil bəy. Artıq qeydiyyatdan keçmişsə, əlavə qeydiyyata ehtiyac yoxdur. Biz onun artıq nəzərə alacaq. Siz ona kimi gəlin belə eləyək, imtihanla bağlı nə suallarınız varsa onları mənə verin. Bəlkə biraz mənim internetimin də sürəti bərpa olar, yenidən dərsə qoşulmuş olaraq. Sadəcə biraz bu saatlarda yüklənmə çoxdur deyə. İmtihandan keçmək üçün neçə suala düz cavab vermək lazımdır? Gəlin belə, ümumi mikrofonları açam, Sevinç xanımdan suallarımızı Sevinç xanımla birlikdə cavablayaq. İmtihanla bağlı olan bütün suallarınızı. Alo, bəli. İmtihana bağlı, mən deyim ki, orada 20 suala yaxın olacaq. Deməli, 20 suala yaxın müəyyən bir müddət veriləcək, 30-40 dəqiqə. Və sizə fərdi olaraq Fərənzin öz emailınıza username parollar göndəriləcək. Və orada bir həftə ərzində, yəni vaxtınız olanda daxil olub, bir dəfə daxil ola biləcəksiniz, bir dəfə daxil olub, username parolu qeyd edib keçə biləcəksiniz onlayn.
Bax belə. Əlavə imtahanla bağlı suallarınız varsa, ünvanlayın. Mən ona kimi sistemi yenidən yoxlayım. Görəm, mənim internetimlə açacaq yenidən sistem. Heç elə çalışmam yenidən keçir dediyat anlamadım. Təşəkkürlər. Anladım, təşəkkürlər. Aha. Hı-hı. Neçə suala düzgün cavab vermək. Orada müəyyən bir faiz olacaq. Yəni, müəyyən bir faizi keçsəniz, sizə ümumiyyətlə xəbərdarlıq veriləcək ki, keçmişsiniz. Açıq sual. Açıq sual deyəndə ki, test şəklində olacaq suallar. Suallar test şəklində olacaq. Yəni, sual veriləcək və düzgün cavabı seçməlisiniz orada. Hı-hı. Növbəti suallara baxaq. Kurs level olur. Əslində level deyilən bir şey yoxdur. Yəni ki, sertifikat alırsınız, bir də ki, onun bir zəmanəti də yoxdur. Yəni sertifikat varsa əlinizdə, hər vaxtda zəmanəti var. Yəni bizdə hərdən soruşurlar, məsələn, mən 2013-də almışam, məsələn, indi artıq neçə il keçib üstünə. Yəni, ona bir heylə bir zəmanəti yoxdur. Yəni, almışsınızsa artıq sertifikatınız var və hər yerdə keçərlidir. Dərs müddəti çox güman Elvira xanım. Mən üçüncü günə planlayıram artıq yekunlaşdıraq. Sonuncu dərs günümüz çox güman olacaq. Üçüncü və ya dördüncü gün. Amma çox güman üçüncü gün artıq basic kursunu bitirmiş olacaq. Yəni, son dərs günümüz çox güman üçüncü gün olacaq. Birinci gün bizdə olacaq tariflər ekranı və ümumi tariflər haqqında keçəcəyik. Ən ucuz qiymətə necə baxmaq olar. Daha sonra bizdə olacaq ikinci gün fair shopping bölməsi və sonuncu dərs günümüz olacaq artıq növbələr bankı və sizin ümumi əlavə suallarınızı cavablamaq. Olacaq, olacaq, sabah kurs olacaq uşaqlar, sabah olacaq mütləq. Yox, sabah kursumuz yoxdur, bugün həftənin 5-ci günüdür. Aaa, da. Bugün son gün həftəmizdir, sabah. Sö, da, sabah sabah. Sö, okey, Solmaz xanım, siz davam edin suallara, yenə sonda cavablandırarıq. Məncə internet düzəldi artıq sizdən. Bəli. Uğurlar. Çox sağ olun. Dərsin gedişatı ilə bağlı yenə də əlavə suallarınız olarsa yazın. Mən ən sonda cavablayacağım. Sevinç xanım, sonuncu sual var TİKİT-in kursu ilə bağlı. İstəyirsiniz onu da siz cavablayın. Da. Əslində TİKİT-in kursu planlaşdırırıq. Bəli, gəlin həftə çox güman ki, olacaq. Amma siz yenə də o bizim deməli reklamlara baxın. Yəni, Facebookda, Instagramda bir də ki, İtibar müəllim mütləq bölüşəcək. Siz oradan nəzər, oralara nəzər yetirin. Tik için kursu mütləq olacaq, bəli. Artıq mən dərsə keçib edirəm və əlavə sualları suallarınız yaranarsa dərslə bağlı yenidən chat bölməsinə yazın. Chat bölməsini ən sonda cavablayacağım. Dərsin sonunda belə deyək. Aha, gördüyünüz ki, mən yenə 3 nəfərlik yer götürdüm. İndi telefon məlumatlarını daxil edirəm. Time limiti qoyuram. Olsun. Məndə uçuş 15 sentyabr olduğuna görə 10 sentyabr qoyuram. Rezervasiyanı bərk edirəm, amma ilk öncə rezervasiyanın kim tərəfindən yaradıldığını göstərirəm. Yəni, öz imzamı qoyuram. Siz burada öz ad soyadınızı qoya bilərsiniz. Bir dəqiqə, mən mikrofonları bağlayam. Yalnız mənim səsim eşidilsin və rezervasiyanı dərk edirəm yer komandasıyla. Artıq rezervasiyam hazırdır, buranım hazırdır. Uçuş siqmetlərim və sərnişinlərim sol ekranda
gördüğünüz kimi var. Mən bugün sizə render remarks necə salınır, ümumiyyətlə render remarks nədir, nə üçündür, funksiyası nədir, onu danışacağım. Render remarks bölməsindən daxil olurum. Gördüyünüz kimi burada belə where bölməsi var. Onun üstünə yalnız sadəcə klik etməyim kifayət edir ki, həmin bölmədə olan bütün məlumatlar açılsın. Bu bölmədə adətən hava yolu şirkətinin bizə göndərdiyi məlumatlar yer alır. Məsələn, burada hal-hazırda hava yolu şirkəti mənə bu buronun 18 aprelə qədər qüvvədə olduğunu göstərir. Hal-hazırda bu gün ayın 17-sidir. Amma buna baxmayaraq ki, mən öz time limitimi 10 sentyabra qoymuşdum. Hava yolu şirkəti mənə öz xəbərdarlığını göndərir ki, mən bu bronu yalnız 18 aprelə kimi qüvvədə saxlayıram. Əgər mən 18 aprel tarixinə qədər bu bileti, bu bronu rəsmiləşdirməsəm, mənim burada HK olan statuslarım, yəni yerlərim HX ilə əvəz olunacaq. Yəni yerləri avtomatik olaraq çıxaracaq. Ümumiyyətlə, tövsiyə edərdim ki, hər zaman bu vendor remarks bölməsini açıb oxuyasınız, çünki burada hər zaman vacib məlumatlar olur. Tək buranın qüvvədə qalma müddətini yox, hətta əgər reis ləğv olarsa, onun haqqında da məlumatlar bura gəlib düşür. Daha sonra reisin, belə deyək də, saatı dəyişərsə və s. bütün məlumatlar məhz bu bölmədə yer alır. İndi həmçinin belə deyək də, vendor remarksı mən özüm də yarada bilərəm. Bunu yaratmağımda səbəb, yəni hava yolu şirkəti ilə ən rahat əlaqə vasitəsidir. Məsələn, mən hava yolu şirkətinə məlumat göndərə bilərəm ki, əgər mənim statuslarım təsdiq olunmayıbsa, onları təsdiq etsin və ya branded fares haqqında statuslarım əgər təsdiq olmayıbsa onları təsdiq etsəm, belə deyək, hava yolu şirkəti ilə mənim aramda olan əlaqə vasitəsini oynayır. Gəlin, render remarks necə salınır, onu göstərim. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq V, nöqtə, A hərfin yazıram, alfa. Alfa hava yolu şirkəti olduğunu, yəni airlines deməkdir. Bu alfa, A işarəsinin ardıca hansı hava yolu şirkətində məlumatı göndərirəmsə, onun ikili kodunu yazıram. Əgər məndə burada azaldan əlavə başqa hava yolu şirkətləri də olsaydı, mən sadəcə istəyirəm ki, həmin məlumat bütün hava yolu şirkətinə getsin deyə vay-vay yazmağım kifayət edir ki, eyni məlumat bütün hava yolu şirkətinə ünvanlansın. Hal-hazırda məndə azal olduğu üçün sadəcə J2 yazıram. Ardınca ulduz işarəsini qoyub və sərbəst mətnimi daxil edirəm. Sərbəst mətnimdə gəlin göstərək, gəlin yazaq ki, please confirm branded fare, məsələn. Məsəl üçün bu remarkanı salmaq istəyirəm. Saldıqdan sonra enter-ı basıram və saldığım remarkanı bərk edirəm. Enter, solmaz, enter və yer komandası ilə bərk edirəm. İndi isə where bölməsini açıram, render remarks bölməsini açıram. Gördüyünüz kimi saldığım məlumat burada öz əksini tapır. Bir başqa məlumat da sala bilərəm. Gəlin, bir əlavə məlumat da sala. Məsələn, olsun. Gəlin yazaq, test booking, travel port, Azərbaycan. Sadəcə, mən öyrəşmişəm qısaca RS yazmaq, indi RS olmaz yazıram ki, hər kəsə aydın olsun və yer edib bərk edirəm. Gəlin, baxaq. Gördüyünüz kimi saldığım ikinci məlumat da artıq where bölməsində öz əksini, yəni vendor remarks bölməsində öz əksini tapıb. İstəsən, vendor remarks bölməsində saldığım əlavələri, qeydləri silə də bilərəm. Bunun üçün ilk növbədə vendor remarks bölməsini sistemin özündə açmalıyam, yəni ekranın sağ küncündə. Bunun üçün
Render marks bölməsini açmaq üçün istifadə edəcəyim komanda olacaq. Ulduz və R. Hətta görürsünüz, bölmələrin üzərində də həmin bölməni necə açmaq olar, o qeyd olunur. Sadəcə bu hissəyə diqqət etməyiniz kifayət edir. Və ulduz və R yazıb Enter-i basıram. Gördüyünüz kimi, mənim eyni bütün burada olan məlumatlarım ekranın sağ küncündə açılır. İndi isə gəlin saldığım məlumatları silək. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq. Yenə V nöqtə. Gəlin saldığım remarkalar birinci və ikinci idi. Birinci və ikinci remarkaları silək. 1, 2, 2 yazıram. Daha sonra ət işarəsini qoyuram və Enter-i basıram. Ardınca bərkidirəm, yəni öz imzamı salıb və yer komandası ilə bərkidirəm. İndi isə həmin bölü render remarks bölməsini açıram. Gördüyünüz kimi saldığım bütün məlumatlar artıq silindi. Daha sonra sizə göstərmək istədiyim komandalardan biri. Mil kartı, sərnişinin mil kartını necə salmaq olar, onu göstərəcəm. Mil kartı salmaq üçün istifadə edəcəyim komanda kodu olacaq M nöqtə və ardınca sərnişin tipini sərnişini göstərəm, yəni hansı sərnişinin həmin mil kartı salmaq istəyirəmsə, onun nömrəsini qeyd edirəm. Məsəl üçün, gəlin salaq, Baxışova Fidan üçün P3, üçüncü sərnişinə. Daha sonra slash işarəsini qoyuram. Hava yolunun ikili kodunu göstərirəm. Hansı hava yol hansı aviya şirkətə məxsusdur həmin mil kart onu göstərirəm və ardınca həmin mil kartın seriya nömrəsini qeyd edirəm. Azalda səfər nömrəsi 771 ilə başlayır və ardı necəsə gedir. Tam dəqiqliyinə yadımda deyil. Gördüyünüz kimi qeyd elədim və sadəcə enter-i basmağım kifayət edir. Və yenidən öz imzamı salıram və bərkidirəm yer komandası ilə. Və gördüyünüz kimi ekranın sol küncündə burada MM membership bölməsi yaranır. Ora klik etməklə saldığım mil kartı görə bilirəm. Gördüyünüz kimi mən Fidan Baxışova üçün artıq mil kartını salmışam sistemə. Həmçinin eyni qayda ilə silə də bilərəm. Silmək üçün istifadə edəcəyim komanda olacaq. M nöqtə ət işarəsi. Yəni ət işarəsi salmam kifayət edir ki, həmin mil kartı silsin. Gəlin silək. Enter-i basıram. Yenidən öz imzamı salıram və yer komandası ilə bərkidirəm. Gördüyünüz kimi artıq mil kart bölməsi ekranın sol küncündə görünmür, artıq ləğv oldu. Yəni artıq mən həmin mil kartı sildim. Daha sonra kitabda, gəlin kitabdakı olan ardıcıllıqla gedək. Burada gördüyünüz kimi bütün komandalar var. Necə salmaq olar? Baxın, ilk vendor remarks haqqında var. Burada ümumi qaydalar, necə silmək olar. Daha sonra mil kartı necə salmaq olar. Səhifə 4.77-dir. İndi isə gəlin baxaq. Hətta baxın, burada tez-tez uçan sərnişinlər üçün mil kartı necə salmaq olar, o da göstərilib. Baxın. Məsəl üçün, əgər bir neçə eyni mil kart bir neçə hava yolunda keçərli olur bəzən. Onu salmaq üçün burada məhz göstərilib. M1, M.P1, məsəl üçün, KLM hava yollarının mil kartıdır. Həmçinin Air France və Delta'da da keçərlidir, gördüyünüz kimi. Daha sonra sizə göstərmək istədiyim növbəti komanda olacaq. Ödəniş formasının salınması. Bildiyiniz kimi ödəniş formaları bir neçə formada olur. Nəqd ödəniş forması, biz onu cash adlandırırıq.
kredi kartıyla olan ödeniş forması və hətta burada bizim üçün dərslikdə göstərilir. Bir dəqiqə, invoice-la. Amma ən çox salınan belə deyək, ödəniş forması cash hesab olunur və cash formasını salmaq üçün istifadə edəcəyimiz komanda olacaq F.S. Gəlin göstərim onu sizə də. Əgər sərnişin sizə nəqd ödəniş edirsə, sistemə onu bu komanda vasitəsilə salırsınız. Yəni cash göstərməlisiniz ki, cash ödəniş olunub, nəqd ödəniş olunub. Yenə öz imzamı salıram və yer komandasıyla bərkidirəm. Ödəniş formasını saldıqdan sonra ekranın sol küncündə belə bir pop bölməsi yaranır. Ora klik etməklə ödənişin hansı formada olduğunu görə bilərəm. Əgər sərnişin sizə kredit kartı ilə ödəniş etmək istəyirsə, kredit kartı ilə ödəniş forması necə salınır, indi onu sizə göstərəcəm. Bunun üçün əvvəlcə cash formasını silməliyəm. Ödəniş formasını silmək üçün istifadə edəcəyim komanda olacaq F.Add və Enter-i basıram. Daha sonra öz imzamı salıram, F.Solmaz. Daha sonra yer komandası ilə tərk edirəm. Gördüyünüz kimi, saldığım cash forması artıq silindi. İndi isə gəlin, kredit kartı ilə necə salmaq olar, ona baxaq. Məsəl üçün, burada hətta bizim üçün bir nümunə verilib. Gəlin, salaq. Bunun üçün, gəlin, bunu qatılır. Həmin bu formamı salaq. Nümunədə göstərilər. İstifadə edəcəyim komanda olacaq F.AX. Və ardıca kredit kartının üzərində olan seriya nömrəsi olacaq. Daha sonra silək işarəsini qoyuram və həmin kartın itibarlılıq müddətini göstərəm. Ayı və ilim. Gördüyünüz ki, burada 2010-dur. Gəlin, biz onu edək. 2021. Və sadəcə Enter basmağım kifayət edir ki, həmin ödəniş forması sistemə düşsün. Daha sonra yenə öz imzamı salıram. Və yer komandası ilə bərk edirəm. Gördüyünüz kimi yenidən pop bölməsi yarandı. Pop bölməsinə daxil oluram və artıq sistem mənə göstərir ki, bu biletin ödəniş forması kredit kartı ilədir. Hətta kredit kartının, belə deyək, seriya nömrəsinin gizlilik baxımından təhlükəsizlik baxımından gizli saxlayır, amma siz bizimlə əlaqə saxlasaq, test komandası onu sizin üçün gələcəkdə açıqda edə bilər. Daha sonra sizə göstərmək istədiyim komandalardan biri Notepad Remarks komandasıdır. Hansı ki, məsəl üçün, bir şirkətdə ola bilər bəzən iki və daha çox aviabilet satış meneceri olsun. Sabah məsəl üçün bir başqası, bu günləri əgər növbədə mənəmsə, bu bileti bron etmişəmsə və istəyirəm ki, sabah növbədə olan aviabilet satış meneceri bu bilet haqqında məsəl üçün sərnişinlə əlaqə saxlasın və bu məlumatı mən bronda əksəl etdirə bilərəm. Bir Notepad komandası aviabilet satış menecerləri arasında bloknot rolunu oynayır. Gəlin, dərslikdə də göstərim onu sizə. Baxın, bu bölmədir. Remarking Notepad səhifə 4.80. İndi isə gəlin, baxaq, Notepad komandası necə salınır. Bunun üçün istifadə edəcəyim komanda olacaq np.com. Və ardıca, bu nöqtədən ardıca boş mətni əlavə edirəm. Yəni, istədiyim hər hansısa bir mətni sala bilərəm. Məsələn, mən sabahki növbədə olan aviabilet satış menecərində demək istəyirəm ki, sabah sərnişinlə visa ilə bağlı əlaqə saxlasın. Məsələn, please
contact with Fox for visa. Ve enter'ı basıram. Daha sonra yine öz imzamı salıram. Yer komandasıyla back edirəm. Aha, sistemden eğer tələb edir. Qeyd edim ki, biz training rejimində olduğumuza görə sistem bizdən tez-tez yenilənmək istəyir. Buranı yeniləməyimizi istəyir, tələb edir. Gəlin, yenidən ayar edək və komandanı yenidən salaq. Gördüyünüz kimi belə bir NP bölməsi yarandı, yəni Notepad. Notepad Remarks bölməsidir bu. Üzərinə klik etməklə mən burada olan məlumatı oxuya bilərəm. Eyniylə, məsəl üçün, burada da qeyd olunub dərsliyimizdə 99 hissədən ibarət remarkı sala bilərəm, yəni ümumi. Brona. Qeyd edim ki, bu saldığınız notepad remarkaları aviya şirkət görmür. Yalnız şirkət işçiləri arasında olan bir bloknot rolunu oynayır. Yalnız siz görə bilirsiniz. Eyniylə saldığınız remarkaları silə də bilərsiniz. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq. MP. Mesela nokta, oy, gelin bir tane nokta salam. Bir numuneye de baka. Olsun. Gel, əlaqə nömrəsini salaq, sərnişinin. Bundan bakaq. Mesela olsun. 50, 1, 2, 3, 4, 5, 6, 7, 8. Olmaz. Yəni, istədiyiniz məlumatı burada sala bilərsiniz. Mən ona görə bir əlavə nümunə də göstərirəm ki, görəsiniz ki, bütün nümunələr bu notepad bölməsində sala bilərsiniz. Gəlin, indi hər iki nümunəni silək. İstifadə edəcəyim komanda kodu olacaq. NP, nöqtə. Birinci və ikinci saldığım remarkaları silmək istəyirəm. Və ət. Daha sonra bərk edirəm. Silmək üçün gördüyünüz kimi istifadə edən kod olur. NP nöqtə. Hansı remarkaları silmək istəyirəmsə onları göstərəm və ət işarəsini qoyuram. Daha sonra öz imzamı salıram. Və yer komandasıyla bərk edirəm. Gördüyünüz kimi saldığım Notepad Remarks bölməsi artıq silindi. İndi isə gəlin, bronu necə, bu bronu e-mailə necə göndərmək olar? Ona baxaq, çünki olur bəzən sərnişin deyir ki, bronu mənim e-mail adresimə göndərərdiniz. Gəlin, ona baxaq, istifadə edəcəyim komanda kodu olacaq. MT nöqtə. Ardıca e-mail yazıram, kimə ki göndərmək istəyirəm, həmin şəxsin e-mailı. Mən məsəl üçün öz e-mailimi yazacağım. Solmaz. Biraz uzundur. travelport.com.az Saldıqdan sonra öz imzamı salıram. Burada isə bərk etməni yer komandasıyla yox, YRM komandasıyla bərk edirəm ki, bron mənim e-mailimə göndərilsin. Bərk edirəm. Aha, ignor tələb edir yenə mənə. Baxın, sistemin sol küncündə belə bir YM bölməsi yaranır. Gördüyünüz kimi, hansı e-mailə göndərmişəmsə, o e-mailı göstərir. İndi isə gəlin, e-mailı açaq. Gördüyünüz kimi, artıq e-mail
Daha doğrusu bu bron benim e-mailime gelip ve buradan while your itinerary etsem yine internet biraz zayıftı diye gece açar. Gördüğünüz kimi bronu benim e-mailime bu formatta gelir. Hatta buradan böyle plus işaretine bassam. Gördüğünüz kimi sərnişinlerin adı, soyadı, hansı klasta bron etdiyimi yazır, hansı havalimanından ve hansı terminalın uçduğunu, hansı şəhərə, hansı havalimanına ineceğini gösterir. Hatta təyyarət tipini mənə göstərir. Burada Boeing 760 ya, Boeing 767 olduğunu, hatta yemeği təqdim etdiyini de göstərir. Yəni bu reisdən. Daha sonra burada da plus işarəsindən vursam, dönüş reisimi də görə bilərəm. Belə bir format olur. Hatta istesem, mən burada elektron poçta bölməsi var. Ona klik etməklə bu e-maili, bu belə deyək də, booking-i bronu digər sərnişinlərə də göndərə bilərəm. Məsələn, məndə həmin sərnişinin öz e-mailləri yoxdur. Mən öz digər e-mailimi yazacağım. Məsələn, kimə ki göndərmək istəyirəm, həmin şəxsin e-mailini yazıram. Məsələn, olsun. gmail.com. Daha sonra göndərən mənimsə öz e-mailimi yazıram yenə. Yəni belə də göndərə bilərsiniz bir gəlişdən sonra. Hətta sənçinə bölməsinə, yəni mesaj bölməsinə əlavə sözlərinizi də yaza bilərsiniz. Məsələn yaza bilərəm. Deyəm solmaz. Please check your booking. Yəni booking rezervasiyanı yoxlasın. Və sadəcə ətraf pismo bölməsinə vurmaqla bu bronu digər sərnişinlərə də göndərə bilərəm. Gördüyünüz kimi yazıb ki, marşrut payız ki, atrafiyon. Məsəl üçün, burada məndə Gmail açıqdır. Yəni, abnavit eləyək. Sadəcə misal olaraq mən öz e-maillərimin üzərində göstərəm. Siz burada sərnişinin e-mailini qeyd edə bilərsiniz. Gördüyünüz kimi, baxın, eyni bron mənə burada da gəldi. Eyni ilə. Hətta yazdığım mesaj da burada qeyd olunub. Yəni sərnişin öz reisini, öz reisinə belə rahat formada baxa bilər, yoxlaya bilər. İndi isə gəlin təyyarənin salonunda yeri necə seçmək olar, ona baxaq. Bunun üçün hər hansısa bir komanda yığmağa ehtiyacı yoxdur. Sadəcə klasın üstündə, yəni bron etdiyiniz klasın üzərinə bir dəfə klik etməyiniz kifayətdir. Gördüyünüz kimi belə bir pəncərə açılır, ekran açılır. İlk sırada Bakıdan İstanbula olan uçuşumun təyyarə salonu açılır və buradan istədiyim yeri sərnişinə rahatlıqla seçə bilərəm. Məsəl üçün, ön sıralar bizdə ödənişli sıralardır, biraz arxa sıralar ödənişsiz sıralardır, hətta yəni yazır. Məsəl üçün, hər hansısa bir klasın üzərində gətirsəm, məlumatı oxuya bilərəm. Pəncərə kənarıdır. Məsəl üçün, burada pəncərə kənarı olsa da qanadın üzəridir. Məsələn,
gördüyünüz kimi bu sıralar qeyd edim ki, mən hal-hazırda ekonom sinifdə bron etdiyim üçün yalnız mənə ekonom sinifdəki yerləri göstərir. Məsələn, gəlin götürək 3 sərnişinin içinə də eyni sıradan, məsəl üçün 19-cu sırada. 16-cı sıra bizdə ödənişli yerlərdir. Götürmək üçün yalnız üzərinə bir dəfə klik etməyim kifayət edir. Yəni, həmin yeri götürəndə gördüyünüz kimi göy yer yaşıl rəngli əvəz olunur. Yəni, artıq mən bu yeri seçmişəm. İkinci sərnişin üçün seçirəm. Yəni, avtomatik yerlər burada seçilir. Və üçüncü sərnişin üçün yeri seçirəm. Eyni qaydada dönüş üçün yerləri seçə bilərəm. Sadəcə burada dönüş reisinin üzərinə klik etməyim kifayət edir. Yəni, dönüş üçün də hər hansı bir yerdən götürəm, məsələn, olsun 20-ci sıra. Gördüyünüz kimi, sadəcə üzərinə klik etməyim kifayət edir. Və review edirəm. Gördüyünüz kimi, mənə göstərir ki, yerlər artıq seçilir və hətta ödəniş yerlər olduğunu göstərir, receipts yazır. Və sadəcə submit etməyim kifayət edir ki, həmin yerləri götürüm. Gördüyünüz kimi artıq yerləri götürdüm və bağlaya bilərəm. Və yerləri götürdükdən sonra sistemdə belə bir ESTİM bölməsi yaranır və bu ESTİM bölməsinə daxil olmaqla Seat Date, yəni götürdüyüm yerləri görə bilərəm. Gördüyünüz kimi hər üç sərnişinə həm gedişdə, həm də dönüşdə yerləri seçmiş oldum. Gəlin ayar edək yenə. İndi isə sizə sərnişinlərin ayrılması komandasını göstərəcəm. Bir çoxumuz bunu split komandası olaraq tanıyır. Gəlin dərslikdə də göstərim hansı səhifədədir. Bir dəqiqə. Gördüyünüz kimi yerlərin götürülməsi, təyyarənin salonunda yerləri necə götürülür? Onun haqqında da burada bir məlumatımız var. Hər hansı bir əlavə komanda yığmağa ehtiyac yoxdur. Baxın, sadəcə üzərinə klik etməklə, klasın üzərinə klik etməklə yerləri götürə bilərik. Belə daha rahatdır düşünürəm ki. Məhz split komandasına gəldik. Bronun ayrılması. Məsəl üçün, sərnişin ola bilər ki, yəni, nümunənin üzərində göstərməsi. Məsəl üçün, ola bilər ki, gəlin, Qafarova Nərmin tutaq ki, bizə zəng etsin. Desin ki, mən 15 sentyabr tarixində uça bilməyəcəm. Zəhmət olmasa, mənim biletimi qaytarın və yaxud da ki, tarixini dəyişin. Mən bütün bu komandaları bu bronun üzərində apara bilmərəm. O zaman avtomatik olaraq digər sərnişinlər üçün də yerləri ləğv etmiş ola bilərəm və yaxud da ki, tarixini dəyişmiş ola bilərəm. Bunun üçün mən Nərmin Qafarovanın bu brondan ayırmalıyam. Bunun üçün istifadə edəcəyim komanda olacaq d.p. Nöqtə və Nərmin Qafarova ikinci sərnişinin olduğu üçün sərnişini göstərirəm. Bir dəqiqə. Nərmin xanımı ayırmaq üçün istifadə edəcəm komanda olacaq dp2. Üzr istəyirəm, orada nöqtəni səhv qeyd elədim, orada artıq nöqtəyə ehtiyac yoxdur və enteri basıram. Və gördüyünüz kimi Nərmin xanımın bütün məlumatları burada öz əksini tapır. Ardı üçün sadəcə burana öz imzamı salıram və
yer komandasıyla bərk edirəm. Bərk etdikdən sonra belə bir yazı çıxır və bu yazı çıxdıqdan sonra sadəcə F komandasını daxil edirəm. Bir dəqiqə. Gəlin yenidən edəyək. Öz imzamı daxil edirəm. F komandasını daxil edirəm və bərk edirəm. Sadəcə sol ekrana nəzər yetirsəniz, görə bilərsiniz ki, artıq Nərmin xanım bu brondan ayrıldı. Nərmin xanımın rezervasiyası artıq ayrıldı. Məhz Nərmin xanımın rezervasiyasında, belə deyək, bron nömrəsinə baxmaq üçün sadəcə burada TV komandası var, divided bölməsidir. Ora klik edirəm. Gördüyünüz kimi Qafarova Nərminin bron nömrəsi artıq burada hazırdır, qeyd olunur. Və bron nömrələri gördüyünüz kimi bir-birindən fərqlənir. Sadəcə Nərmin xanımın əgər bronuna baxmaq istəyirəmsə, sadəcə üzərinə klik etməyim kifayətdir ki, Nərmin xanımın bronu mənim üçün açsın. Daha sonra bu bileti ləğv eləyə və yaxud da ki, dəyişə bilərəm. Bunların hamısını artıq siz tikitin kurslarında keçəcəksiniz. Biz sadəcə basic kursunda olduğumuza görə biz sizə yalnız bron üzərində olan əməliyyatları göstəririk. Yəni necə ayırmaq olar və s. Bronu necə yaratmaq olar. İndi isə gəlin bir bronu necə kopyalamaq olar ona baxaq. Məsəl üçün, ola bilir ki, hər hansısa bir sərnişin zəng etsin və sizə desin ki, filan tarixdə uçan sərnişin var. Məsəl üçün, bizdə 15 sentyabrda Nərmin xanım uçursa, onun hər hansısa bir yaxını da zəng edib, eyni reysi uçmaq istədiyini sizə bildirsin eyni tarixdə. Bunun üçün, eyni komandaları yığmamaq üçün biz həmin bronu kopyalaya bilərik. Qeyd edim ki, kopyalama komandası ilə split komandası tam fərqlidir. Yəni, bunları bir-biri ilə qarışdırmayın, zəhmət olmasa. Kopyalama komandası bizdə olacaq. Gəlin, kitabda da baxaq, dərslikdə. Baxın. İki cür kopyalama var. Birincisi, yalnız uçuş segmentlərini kopyalayır. Bunun üçün istifadə edəcəyimiz komanda olacaq resol. Digəri isə ümumi, belə deyək, həm sərnişinin yalnız məlumatlarını kopyalır. Yəni, məsəl üçün, ola bilər ki, Nərmin xanım 15 sentyabrda yox, məsəl üçün, 20 sentyabrda da başqa bir istiqamətdə bizdən reis istəsin. Məsəl üçün, Bakıdan İzmirə. Bir də eyni məlumatları yazmamaq üçün məhz kopyalama komandasından istifadə edəcəyik. Gəlin, baxaq. Gəlin, ilk növbədə uçuş segmentlərini necə kopyalamaq olar, ona baxaq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq. Resol. Bunun üçün əvvəlcə öz imzamı daxil edirəm burana. Gördüyünüz kimi, məndə buran artıq açıqdır. Əgər heç olmaz yazıram. Enter-i basıram. Daha sonra uçuş segmentlərini kopyalamaq üçün olan komandana daxil edirəm. Olacaq resol və enter-i daxil edirəm. Gördüyünüz kimi artıq uçuş segmentlərim kopyalandı və mənə sadəcə qalır belə deyək, sərnişinin növbəti sərnişinin adını, soyadını daxil etmək. Eyni komandaları, yəni, məsəl üçün, olsun, gəlin, buradakı iştirakçılardan birini götürək. Məsəl üçün, olsun, Nəcəf Nürəna. Nəcəf Nürəna. Daxil edirəm. Daha sonra sərnişinin əlaqə vasitəsi, sərnişin deməyir, daha doğrusu şirkətin əlaqə nömrəsini daxil edirəm. Bax, məsəl üçün olsun.
94, 12, 530, 18, 18, travel port, Azerbaycan. Daha sonra time limiti koyuram. Tau, tau ve 10 sentyabr ve belki diram. Gördüğünüz gibi bir daha yerlerin mövcudluğu ekranı açmağıma ihtiyacı kalmadı. Mən sadəcə uçuş tikmətlərini kopyalamaqla növbəti sərnişinə eyni reisi rezervasiya elədim. Eyni bronu yaratdım. Gördüyünüz kimi, hətta gəlin bunu ignore edək. Nərmin xanımın bronunu çağıraq ekrana. Bilirdiniz ki, bronu çağırmaq üçün ulduz, tire və sadəcə soyadın ilk üç hərfini daxil etməyimiz kifayətdir. Gördüyünüz kimi, Nərmin xanımın bronu qüvvədədir. Ay, bu mənim deyəsən dünən etdiyim bronuydu. Orada by class götürmüşdüm. Silməmişəm. Bugünkü bronum budur. Gördüyünüz kimi Nərmin xanımın da bronu olduğu kimi qalır. İndi isə gəlin Rəna xanımın bronuna baxaq. Gördüyünüz kimi eyni uçuş segmentlərindən Rəna xanımı da eyni bronu yığdıq. İndi isə gəlin, yalnız sərnişin məlumatlarını necə kopyalamaq olar, ona baxaq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq. Re-all. Gəlin, bunu yığışdıraq. Məsəl üçün, Rəna xanım başqa bir tarixdə hansı istiqamətdə olsun? Məsəl üçün, Moskvaya uçmaq istəyir 20 noyabr tarixində. Bunun üçün yenidən Rəna xanımın məlumatlarını yığmamaq üçün mən sadəcə Real komandasını istifadə edəcəm. Yenə öz imzamı daxil edirəm. Öz imzamı daxil etdikdən sonra Real komandasını yığıram. Və gördüyünüz kimi Rəna xanımın bütün öz məlumatlarını kopyalamış oldum. Sadəcə mənə qalan əlavə uçuş segmentlərini bura daxil etməkdir. Bunun üçün də yenidən yerlərin mövcudluğu ekranını açıram. Məsəl üçün olsun 20 noyabr, Bakı, Moskva, Azal ilə. Dönüş reisi də olsun 25 noyabr, Azal ilə. Hətta tikisinin məlumatlarını da mənim üçün kopyalayır sistem. Yerləri götürürəm. Məsəl üçün olsun. 20 noyabrə bizə nədənsə Azal ilə reislərə vermədi sistem. Gələn Aeroflotla götürək. Götürmür. Trening rejimində bəzən elə olur ki, belə deyək də, sistem bizə bütün hava yolu şirkətlərini göstərmir. Gəlin, onu da başqa istiqamətə götürək. Yenə bizə bu tarixə ümumiyyətlə uçuş yoxdur, onu göstərir. Gəlin, başqa Frankfurt olsun, gəlin. Ukrayna hava yolları ilə. 20 sentyabrda yenidən Ukrayna hava yolları ilə dönüş olsun. Aha. Artıq burada yerlərimiz var. Həm də sizin üçün təkrar olar. Transit reislərdə yerləri necə götürürdük? Hal-hazırda məndə bir sərnişin olduğu üçün burada sərnişin seçimi etmirəm.
Və sadəcə transit reyslərdə bildiyiniz kimi hər hansısa bir klasın üzərinə iki dəfə klik etməyim kifayət edirdi. Qeyd edim ki, birbaşa reyslərdə, yəni transit olmayan reyslərdə klasın üstünə yalnız bir dəfə klik edirik. Transit reyslərdə isə sadəcə iki dəfə klik etməyimiz kifayət edir. Gəlin gediş reysini götürək. Oscar klas olsun. Dönüş reysini götürək. Orada da Lima klas olsun. Yani burada da Oscar klasımız var. Yani gəlin Oscar klas olsun. Gördüyünüz kimi artıq uçuş segmentlərin və Rəna xanımın adı artıq daxil olunub. Mənə sadəcə qalır buranı bərk etməyim. Gəlin, mən ekranı təmizləyim sizin üçün. Daha rahat olsun. Buranım hazırdır. Gördüyünüz kimi. Yenidən sərnişinin ad soyadını daxil etmədim. Əlaqə vasitəsini daxil etmədim. Sadəcə mənə heç time limiti belə dəyişmədim. 10 sentyabr olaraq qalır. Əgər sizin uçuşunuz, məsəl üçün, noyabr tarixindədirsə, sadəcə orada time limit məlumatını mütləq şəkildə dəyişməli olacaqsınız. Vendor locator da artıq sistem tərəfindən mənə göndərilib, yəni hava yolu şirkətinin verdiyi locatordur. Və vendor remarks gördüyünüz kimi bu bronun yalnız 22 aprel tarixinə qədər qüvvədə olacağını göstərir. Halbuki uçuşum 12 sentyabrdır və qoyduğum time limit 10 sentyabra qədərdir. Sadəcə hava yolu şirkəti deyir ki, bu bronu 22 aprelə qədər rəsmiləşdirməliyəm, bu bileti yazmalıyam. Əks halda mənim bu yerlərimi siləcək. Bugünkü dərsimiz bu qədər. Əlavə suallarınız varsa, zəhmət olmasa chat bölməsinə yazın. Cavablandıraq.